Salamınız xeyir olsun. Qarabağ səsi efirdədir. Dünən məhz 27 ildir düşmən tapdağı altında olan Cəbrayıl torpağının bizim igidlərimizin sayəsində azad olma xəbərini eşitdik və bu xəbəri, bu sevinci məhz onların əlindən tutub ana vətən kəlməsini öyrədən müəllimlərimizə borcluyuq. Bu igidləri tərbiyə edən müəllimlər günüdür bugün və əziz müəllimlər bayramınız mübarək olsun. Doğma Cəbrayılımızın məhz azad olunma xəbəri ötən gündən bəri hər birimizi qürurlandırır. Yəni o sevincimizin başqa bir adı yoxdur. Yəni bir Azərbaycanlı vətəndaş kimi ötən gündən bəri ümumiyyətlə ayın son günləri yəni daxil olmaqla biz düşmən torpağında azad olan torpaqlarımızın xəbərini eşidirik və sevincimizin o da çatdırmırıq sevinməyə. Bilmirik, hansı xəbərə sevinir. Bir xəbərin sevincini tam yaşamadan digər xəbərləri alırıq və bir daha ölkəmizin bütün vətəndaşları bu xəbərin sevincini bərabər bugün də yaşayacaq və bizim qonaqlarımız var. Zakir Əliyev, Respublikan Əməkdar Artisti, gözümüz aydın Zakir müəllim. Gözümüz aydın olsun. Və mən bütün Azərbaycanımıza salamlayıram buradan və bütün dünyada yaşayan Azərbaycanın, Türk dünyasının gözü aydın olsun deyirəm. Və doğrudan da Ali Baş Komandamız başda olmaqla əskərlərimizi, ordumuzu, zabitlərimizi Allah qorusun. Amin. Allahın nəzəri olan üstündə olsun və inşallah bütün Qarabağımız azadlıq gününü, o sevinci, o fərəhi hamımız yaşayaq. Hamımızın gözü aydın olsun. Amin. Feru Səxavət, Respublikan Əməkdar Artisti, buyurun. Çox sağ olun, Ara xanım. Mən də xalqımızı ürəkdən təbrik edirəm. Həqiqətən də bugün bizim üçün bayramdır. Bundan gözəl bayram mən təsəvvür eləmirəm. Biz 30 ildir bu günü gözləyirik. 30 ildir bu həsrətlə yaşayırıq. Və nə bilim, Zakir qardaşımı dediyi kimi, inşallah tezlikən Şuşamızdan ordumuz bayrağımızı assın. Və belə kollektivlə, bax belə Şuşadan bu proqramımızı dünyaya car çəkək. Və həqiqətən də o haqq yerini tapsın inşallah. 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 Çox sağ olun. Namiq Mənan, xoş gəldiniz. Bütün dünya Azərbaycanlılarını salamlayıram, göz aydınlığı verirəm. Hazırlaşın, yaxınlarda sizi Qubadlıda gözləyirəm inşallah. Zəngəzurda gözləyirəm. Gəlin bir bərk şadın həkərinin balığından dadın inşallah. İnşallah. Qələbə bizimlən də Allah qoysa yaxınlar. İnşallah. Və Amilə Sanoğlu, Amir, xoş gəldiniz. Təşəkkür edirəm. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Səfər günümüz inşallah uzaqda deyil, yaxındadır. Hamımız bu günləri sevinəcək. Bəli, ümumiyyətlə tamaşaçılar, bugün çox maraqlı sujetlərimiz də var və istərdik ki, Azərbaycan doğma vətənimizə, yurdumuza aid gözəl bir nəğməli Zakir Əliyevin ifası ilə başlayaq. Bir daha hər birimizi bu gözəl qələbə münasibəti ilə təbrik edirik. Hələ bu qələbə sevincini çox yaşayacaq. İnşallah Allah dövlətimizi qorusun. Amin. Buyurun Zakir müəllim. Çiçəklənən doğma Azərbaycanın ürəyim.
sağ olun. Təşəkkür edirəm və bu mahnının mahnı müəllifi, bəstəkarı bizim gözəl bəstəkarımız Nailə xanım Mir Məmmədlidir. Salamlayırıq Nailə xanımı. Sözləri gözəl şairimiz Yasin Xəlilə aiddir. Aranjman həmşirə kimi Rəşad Hüseynov. Mən təşəkkür edirəm gözəl müəlliflərimizə. Allah qorusun və Azərbaycanımız haqqında daha möhtəşəm mahnılar məncə hələ bundan sonra yazılacaq. Qəlbə nəğmələri. İnşallah. Bəli, bəli. Bəli. Bugün Qarabağ ansambli qonağımızdır və Allah rəhmət etsin Səxavət Məmmədovla bərabər çin-çinə çalışan dostu, sənət yoldaşı qonağımızdır. Yenə də sizinlə bugün müsahibəmiz olacaq. Mütləq ki, sənətkarlar bir-birini birazdan elan edəcəm. Bilirəm ki, Firuz Səxavət bugün tamam bambaşqa bir ovqatda bizim elə işə qatılıb. Çünki bu səhərlə işə gələndə bugün bambaşqa hər gün yenilənirik və sən demə bizim özümüzdə bu illərlə toplanmış yarımçılıq, yarım qalma hissi varmış. Bu elə bir ki, torpaqlarımızı aldıqca tamamlana-tamamlana biz olmağa artıq başlayırıq. Yağış yağır, dualarımız ordumuzadır, əskərlərimizədir, dövlətimizədir. Allah ordumuzu qorusun və bugün artıq bir neçə torpağı azad olmuş bir vətəndaş kimi oyandım və bu bambaşqa bir duyğudur, bambaşqa bir hissdir. Yəni, uşaqlıqdan özümüzü tanıyandan, biləndən yalnız və yalnız vətənimizdə baş verən bildiyimiz hadisələr, nümayişlər, 90-cı il hadisələri, daha sonra hər gün, hər gün məktəbdə torpaqlarımızın işğal olunma xəbərlərini eşidib, şəhidlərimizin xəbərlərini eşidib, bütün bunları yaşamış insanlar və bir düşünün, orada doğulan, elə sizin kimi ata yurdunu, doğma ocağını qoyub gələn, hətta doğma qardaşının məzarını belə ziyarət edə bilməyən nə qədər insanlar üçün bu bambaşqa bir ildir. 2020-ci il mən fikirləşirəm, bu korona ilə başladı, amma bu hər birimizin fikridir, sevirəm 2020-ni. Yəni, bu bambaşqa bir gündür, bu tarixi bizə yaşadan, bu tarixi sevincini bizə yaşadan, bəli, Ali Başkomandan İlham Əliyevə, Allah Teala can sağlığı versin. Ötən gündə dövlət başçımızın çıxışı o qədər hər birimizdə o yenə də o inam hissini, o gücü o qədər aşıladı ki, yəni sevincimizin həddi-hüdudu yoxdur. Bambaşqa bir dünyadayam hələ bil. Və o dünyadan heç bir zaman ayrılmaq istəmirəm. Sanki yuxu görürəm və bu nə gözəl yuxudur belə. Yəni Allah heç bir zaman bizi bu belə bir yuxudan ayıb. Yəni bu bilirəm həqiqətən Zakir müəllim elə bilirəm ki, yuxudur. Ya 2020 onsuz da bir yuxu kimi gəlirdi, amma artıq bizim yuxumuz belə cənnətə bənzəyir. Yəni ötən gün də mən qeyd etdim, yəni Qarabağın cənnəti, Azərbaycanın cənnəti Qarabağa qovuşmaq o sevincini yaşayırıq. Həqiqətən də cənnətdir. Yəni işğaldan azad olan torpaqlarımızın şəklini paylaşdıqca elə bil ki, belə bir necə deyim, atkritka, yəni belə bir sənət əsəridir. Allah Taala nə qədər gözəl yəni yaradı bizim Qarabağı. Bu sevinç sözünün bilmirəm nə ilə əvəz edim, amma ki duyğularımız tamamilə bambaşqadır. İnşallah bərabər Səxavət müəllimin məzarını ziyarət edək. İnşallah. Hansı ki, biz bugün sujet hazırlamışıq. O məzar daşı ki, hansı ki, hələ də qoyulmayıb. O məzar daşını bərabər inşallah gedə qoyaq. Yəni, o qədər arzularımız var ki, məsələn, veriş başlamazdan öncə Amilə soruşdum, Amilə sən görmüşsən, Qarabağda olmuşsan, dedi, mən də olmamışam. O qədər var ki, elə olmayanlar. Və nə yaxşı ki, bundan sonra dünyaya gələn körpələr, uşaqlar Qarabağda böyüyəcəklər, Qarabağ görəcəklər. Yəni, bütün vətəndə böyümək tamam bambaşqa bir duyğudur. Bilməm, Namiq müəllim, istərdim ki, sizin öz fikirləriniz var. Bugün sizin yazdığınız şiirləri də işləyəcəyik. Siz sadaladığınız üçün Nanə xanımı 90-cı ildən üzüb yənəm. Kinolenti kimi mənim də gözlərimin önündə canlanır, o çətin anlar, çətin vaxtlar. 93-94-cü il. Xalqın tələbi və təkidi ilə ulu öndərimizin hakimiyyətə qayıdışı, vətəndaş qırğınından Azərbaycanın parçalanmaqdan qorudu ulu öndərimiz böyük bir tarix yazdı. Və
Bu günleri, bu zəfəri, bu qələbəni bizə yaşadan Ali Baş Komandanımıza hər birimiz minnətdarıq. Hər birimiz Bəli. Təşəkkür edirik ki, tarixdə bir şanlı səhifə ilə, qızıl hərflərlə bu qələbəni inşallah qeyd edəcək Allah qoysa. Bəli. Buradan əskərlərimizi salamlayıram, milli ordumuzu salamlayıram. Bu bir daha xalqımızın, cənab prezidentimizin ətrafında sıx birləşməyinin bariz nümunəsidir. Körpə uşağa baxırsan, 4 yaşı var, əlində bayraq. Küçədə, məhəllədə görürsən ki, əlində bayraq, vətənpərvərlik hissi. Bu uşaq Qarabağı görməyib, amma o qədər vətənpərvərlik hissi var. İnandırım sizi ki, biz indi cəmatın içində çox oluruq. Bəlkə yüzlərlə insanlar göz yaşı ilə, sevinc göz yaşı ilə mənə yaxınlaşıb deyirlər ki, Nanak bəyəm, efirdə çıxanda bizim adımızdan möhtərəm cənab prezidentə təşəkkürümüzü bildir. Bəli. Ki, bu qələbəni bizə yaşadır. Qələbə yaxındadır. İnşallah Allah qoysa, mən yenə deyirəm ki, mən burada doğulub böyümüşəm Nana xanım, amma uşaqlığımdan hər yayda Qubadlıya gedirdi. Qubadlı iki böyük çay var idi, Bərküşa Təkəri çayı. O çayın balıqlarından heç arada yoxdur. Və Qubadlı ziyalıları ilə yanaşı eyni zamanda igid övladlar bəxş edib Türk dünyasına, Azərbaycanımıza. Əliyar kimi milli qəhrəmanımız olub. Hal-hazırda neçə igidlərimiz var. Mən arzulayıram ki, gün o gün olsun orası dəvət edin. İnşallah. Qubadlıda görüşək. İnşallah. Nə bilim, belə elə anlar var ki, o anların qarşısında söz acizdir. Yəni onu gərək yaşayasan, görəsən. İnşallah Qubadlıda Allah qoysa görüşərik. Kəlbəcərdə, Şuşada, Cəbrayildə, Zəngilanda, Ağdamda. Bəli. İnşallah Allah qoysa görüşərik. Biz təbii ki, belə işlərimizə daima olaraq torpaqların işğal olan günlərinə belə işlər həsr edirdik və hər dəfə o belə işləri hazırlayanda yəni nə qədər ağlayarıq, yəni bitsin, yetər, yəni nə qədər biz ağlayacağıq. Yəni bu his, bu duyğu hər birimizin içində var idi və yadıma gəlir Şuşanın işğalı gününə həsr etdiyimiz verilişdə bu efir qarşısında görsəm məsə də, yəni o qədər ağladıq ki verilişdə, yəni ürəkdən arzuladım yəni ki artıq bitsin və qonaqlarımız gördülər ki çox kövrəlmişəm. Dedilər Nail xan, Nürəttin müəllim, mən sizi salamlayıram burdan. Nürəttin Etxanlı Respublikanın xalq artisti. Dedi, inşallah, inşallah tezliklə biz torpaqları azad edəcəyik. O qədər gözəl sözlər söylədi ki, mən fikirləşdim ki, yəni yenə də bir yuxu kimi gəldi mənə. Amma təbii ki, biz hər zaman dövlətimizin gücünə, ordumuzun gücünə güvənmişik hər zaman və bugün hər gün aldığımız o yeni xəbər, bir daha söyləyəcəm, tamam bambaşqa səhərlərə oyanırıq, elə bir sanki nə gözəl bir şeydir vətənin bütövlüyü, torpağın bütövlüyü. Ordumuzda gedən yüksək inkişafı, qüdrətli ordumuz zamanında ulu öndərimizin çəkdiyi böyük zəhmətin bəhrəsidir. Hamımızın yadındadır, hamımızın xatirindədir ki, hərbi məktəblər açıldı, bizim əsgərlərimiz orada təlimlər keçdilər, müasir silahlarla silahlandıq. Hətta Tibb Universitetində hərbi həkimlər üçün kafedrə açıldı. Bəli, bəli. Mənim o 92, 93-cü, 91-ci il o illərdə gözümün önündədir. Amma bugün şükürlər olsun Allah ki, bugün biz hərbi hissələrdə çox olurduq konsert proqramlarında. O ordumuzda olan vətənpərvərlik hissin, ordumuzda olan yüksək inkişaf hər birimizi sevindirir. Ona görə inşallah qələbə bizimdir. Bayaq mən Qubadlıdan danışdım. Bilirsiniz ki, Qaçağ Nəbi Həcər xanım Qubadlının Mollu kəndindəndir. Aşağı Mollu kəndində Həcər xanımın nəvəsi olub, Əli kişi, 70 yaşından çox yaşı olub. O rayon çıxanda bu kişini çıxarda bilməyiblər. Ondan Gürşad kişi olub. Allah hər ikisinə rəhmət eləsin. Quş tüfəngi ilə deyənim ki, yox, mən getmirəm. Yəni, bilirsiniz, o xatirələr insanın gözünün önündə canlandıqca, yəni deyirəm ki, bu sənin doğma torpağındır, sən 30 il səbir edirsən, dözürsən. Əslində, biz qələbəni, mən elə düşünürəm ki, çoxdan bu qələbəni zəfər əldə edə bilərdik. Sadəcə olaraq, biz Ali Baş Komandanımız istəyirdik ki, sülh yolu ilə olsun. Bəli, bəli. Amma mənfi düşmənlər bunu anlamadı, bunu başa düşmədi. Ona görə inşallah zəfər yaxındadır, qələbə yaxındadır. Allah qoysa Qarabağda, Zəngəzurda görüşəcəyik. Bir vermişlər oradan yayımlanacaq. Neçə gündür videolar görürəm. Yəni hamısı görür o videoları. Mən artıq köçkün deyiləm. Yəni o göz yaşı içində nə qədər gözəl bir hissdir, nə qədər gözəl bir duyğudur. Yəni
doğrudan sizin Ali xan, bu bayağı çok güzel bir məqama toxundunuz. İllerle bizim içimizde qalaqlanıb qalan müəyyən duygular var idi. Bəli. Bizim onlardan Bəli. Xəbərimiz yox idi. Ama indi xalq arasında milletimiz o kadar bu, bütün bu hisleri yaşaya onun içerisinde olan o duygular hamısı baş kaldırır. Bəli. Ve hamımız biraz da mehribansılıq yaranıb. Biz bunu yolda da, məhşətdə, her yerde görürük insanlar arasında. Ve biz onsuz da əskərlərimizi, zabitlerimizi həmişə sevmişik. Ama indi onları baş tacımızda olar bizim. Bəli. Allah hamısını korusun. Düşmən gülləsi onlardan yan keçsin. Amin. Allah bütün evlərimizdə sevinç, saadet dolu günlər xalqımıza nəsib eləsin. Bəli. İnşallah. Amin. Ötən gün bir könüllülərdən bir video çarx hazırlamışdı. İnternetdə gördüm. Azərbaycan o qeyrətli oğulları Allah korusun. Qarabağ bizimdir. Qarabağı işğaldan azad edəcəm. Şəhid olmağa hazıram. Və o... Yani izlediğində insanın o kadar ürəyi aşıb daşır sevincdən ki, vətənimin torpağımın bax belə oğulları var. İnşallah Qarabağı tezliklə alacağıq və qısa fasilə ayrılırıq. Qısa fasilədən sonra isə davam edəcəyik. Laçınımdan, Xocalımdan, Xan kəndi, Şuşa, Ağdərə, Ağdam mahalımdan, Xanın səsi bir an belə getmir xəyalımdan, Dil bəhs elədiycən, ürək ağlar Qarabağdan, Cəbrayılı doymaz gözüm etməklə tamaşa, Meydan elədi sinəsini hərbə, savaşa, Ramin tək oğullar yetiribdir boya başa, Çıxmış nə igidlər, nə qoçaqlar Qarabağdan, Ağdam beşiyi seygahın əlbəttə olubdur, Ən yanğılı zəngülə səxavətdə olubdur, Orada elmə daima rəqbətdə olubdur, Daim açılıb elmə qucaqlar Qarabağdan, Ey doğma qubadlım mənim, ey könlümə həmdəm, Cənnət bağının əksidir hüsnündəki görkəm, Coşqun suları, bərk uşadın sir dolu aləm, Dünyaya saçır şölə çıraqlar Qarabağdan, Dünyaya saçır şölə çıraqlar Qarabağdan. Min dərdə düçən,
alsa da evlad vətən yar. Seni kılmalar olmaz vətəndir. Ölsəm vətən uğrunda buna fəxr edərəm mən. Könlüm nə zaman istəsə qurban vətəndir. Var Zəngilan Füzulinin öz ab-ı havası, qardaş diyarı Göyçə Zəngəzur elobası. Qəlblərdə ələskər sazının sehri sədası, öz füsnükarlığı başının oldu bəlası. Tarix boyu göz çəkmədi yağlar Qarabağdan. Bəsdir, yetər artıq bu təcavüz, bu müsibət. Dünya bu cəfalardan usanmazmı nəhayət? Mütləq tapar əvvəl axır öz yerinə ədalət. Bir gün çəkilər xain ayaqlar Qarabağdan, mütləq çəkilər xain ayaqlar Qarabağdan. Eşq olsun Azərbaycanımıza. Yarın qəm hüzranına dözməkdən nə vardır? Ay, ay, şükür ola dəhrində hüzran vətəndir. Hər qanına hər kəs soruşa gər mənim ünvanım sizdən. Ol şəxsə deyil, mailin ünvanı vətən. Ay can, ay can, sən canımsan Qarabağ, ürəyim sən Qarabağ, gərəyim sən Qarabağ. Sən canımsan Qarabağ, vətənim sən Qarabağ, ürəyim sən Təşəkkür edirik. Çox sağ olun, Fəruz müəllim. Və məsələ Ağdam şəhərinin Abdal Gülablı rayonundan, kəndindən nə qədər sənətkar çıxıb. Və mən istərdim ki, sujetimizi izləyək. Səxavət Məmmədova aid maraqlı bir sujet hazırlamışıq. İzləyək. Bir məzar uyuyur Abdal Gülablıda. Ruhu nigaran, narahat. Bir vaxtlar səsi sədası doğma Ağdam səmasının ənginliklərinə yayılan sənətkar yatır o torpaqda. Azad bir quşdum, yuvamdan uçdum, torpağa düşdüm. Bu gənc yaşımda deyə fəğan edəndə o heç təsəvvür belə etməzdi ki, doğulub boya başa çatdığı ocağı yerlə yeksan olacaq. Azğın düşmənin hücumu onun məzar daşını belə ünvanına çatmağa imkan verməyəcək. Elə bir sağlığında hiss edirdi ki, cavan yaşında dünyasını dəyişəcək. Elə buna görə də dilə gətirdiyi mahnılar nakam taleyi ilə səsləşirdi. Gülək,
Doğrudan da gözlənilmədən əsən rüzgar neçə-neçə səxavət sevərləri həmişəlik intizarda qoyub onlara könül dağıldı. İfaçılıq sənətində xalqın qəlbinə yol tapmaq, sevilmək, əbədi yaşarlıq qazanmaq hər xanəndəyə nəsib olmur. Səxavət ömrünün akordları yarada qırılsa da, o öz sənət dünyasını həmişəlik bizə yadigar qoyub getdi. Heç kəsi təkrar etmədən getdiyi bu yolda nələr yaratmadı, nələrə qadir olmadı bu zəif cüssəli insan ürəyi. Milli musiqimizə gətirdiyi yeni nəfəslər, təkrarsız zəngulələr, boğaz xırdalıqları onu sənət aləmində hamıdan fərqləndirirdi. Xanəndənin nadir istedadı onu yüksək sənət zirvəsinə aparıb çıxara bildi. Qarabağ torpağının yetirməsi istedadının və zəhmətinin hesabına az vaxt ərzində ölkənin adlı-sanlı müğənnilərinin sırasına yüksələrək xalqın sevimli sənətkarına çevrildi. Ya hansı bəxtiyarlarım, Səxavətin sənəti ilə şəxsiyyəti üst-üstə düşürdü və bir-birini tamamlayırdı. Sadə, təvazökar, səmimi, dosta qarşı mehriban idi. İtibar və dəyanətinə isə söz ola bilməzdi. Elə bu xüsusiyyətlərinə görə də o xalqımızın qəlbində özünə əbədi heykəl ucaltdı. Düz 29 ildə ürəyi səxavətsiz döyünən doğmaları indi zəfər xəbərinin müjdəsini söyləmək üçün səbirsizlənir. Hamılıqla Abdal Gülablıya gedib başdaşsız qalan sənətkarın məzarını yad edəcəyi günü gözləyir. Bəli, inşallah. Fərəz müəllim, verişimiz əvvəlində də bu arzuları söylədik. Vaqif müəllim, sizə sözü vermək istəyirəm. Vaqif Əliyev, Səxavət Məmmədovla bərabər çalışan, hər zaman onu müşahidə edən sənətkardır. Xoş gəldiniz bir daha verişimizə. Təbii ki, vətəndən aldığımız qələbə xəbərləri hər birimizi sevindirir və Qarabağ torpağında dünyaya gəlmiş bir insan kimi. Sərdim, sizin fikirlərinizi eşidim. Çox sağ olun, Nandı xanım. Əvvəla hamını salamlayıram. Dünya Azərbaycanlıların Həmrəlik Cəmiyyətinin vitsi prezidenti kimi mən də bütün dünya Azərbaycanlıları həm salamlayıram, həm də təbrik edirəm bu qələbə bayramımız münasibəti ilə. Və yoldaşlarımın, dostlarımın dediyi kimi Allah qoysa inşallah biz bayrağımızı oralara sancacağıq inşallah. Baş komandamızın və bütün əskər zabitlərimizin əlbəttə ki iştirakı ilə, onların köməkləri ilə mən də o kənddənəm. Mən də Səxavətlə, Firuzlə qohumam. Bizim bütün dünyadan köçənlərimiz, Allah hamısına rəhmət eləsin, şəhidlərimizə də özür. Mənim valideynlərim burada dəfin olunub. Amma mənim bir arzum var ki, mən gedim Səxavətin qəbrinə. İndi... Çox üzr istəyirəm, danışa bilmirəm. 30 ildə onu gözləyirik. Bəli. Anası da, atası da, hamısı onun o başdaşın həsrəti ilə getdilər ki, yəni o qismət olmadı ora. Amma Allah qismət eləyər, 30-cu il inşallah gedib orada onu ziyarət eləyərik, bayramımızı eləyərik. Yəni, səxavət tamam başqa bir səxavət idi. Onu həmişə demişəm, deyəcəm, ölənə qədər də deyəcəm ki, yəni mən elə bir ikinci adam görməmişəm, yoxdur. Həm sənəti, həm insanlığı, nə bilim, Allaha qurban olun, özü bilən məsləhətdə onu tez apardı. Bilmirəm, bəlkə də Qarabağ belə olacaqdı, ona görə onu tez apardı. Qalsaydı, bəlkə də ürəyi partlayardı. Çox üzr istəyirəm, yəni bu ifadəmə görə. Yəni onun elədiklərin hamı bilir, yaxşılıqlarını hamı bilir. Danışırıq biz. İnşallah Allah qismət eləsin, gedək onu ziyarət edin. İnşallah. Qəbrini ziyarət edin. Məsələn, Xəyam Əlim, istəyirdim ki, Xəyam Əmmə də bizim hər zaman verişlərimizdə iştirak edən dəyərli sənətkar Xəyam Əmmə də Cəbrayılın işğaldan azad olma xəbəri hər birimizi sevindirib, amma siz Cəbrayılda doğulmusunuz. Mən Cəbrəlidə doğulmuşam, Cəbrəlidə böyümüşəm. Mən onu deyim ki, Cəbrəl işğal olunanda mən o psixoloji durumdan, o stresdən mən ağlaya bilməmişdim. Bəli. Amma dünə mən o qədər ağlamışam ki. Mən... Bəli. Mən baş əyirəm. Bu sevinci bizə yaşadan hər kəsin qarşısın. Bu sevinç gözyaşlardır. Bu gözəl bir şeydir, yəni. Xəyam gözəl bir Azərbaycan əskəri şeiri yazır. Həm o bir kəlmə... İcazə versəz o şeiri oxuyardım. Azərbaycan əskərimizin bu qüdrətinə bu... Bəli, əlbəttə.
Çok çok üzülürüm. Buyurun, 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 buyurun. Telefonum diyeceğiz. Ümumiyyətlə, mən bir şey söyleyeyim. Bu her birimizin arzusudur. Torpaqlarımız tezliklə qayıtsın. Və... Haydi, zaman yetişdi. Çağırır Qarabağım. Qədəminə sevinir qəribsəmiş torpağım. Başın üstə müqəddəs o üç rəngli bayrağım. Yeri düşmən üstünə. Tam qətiyyətlə yeri. Azərbaycan əskəri. Azadlıq haqq işidir, gözləyəcək zaman yox. Qana qandı şuarın, zalimlara aman yox. Vətən sənə güvənir, başqasına güman yox. Haqq yolundan qayıtma bir zaddım da geri, Azərbaycan əskəri. Öz şanlı keçmişinə, tarixinə bir də bax. Sənə alqış oxuyan vətənə bax, yurda bax. Meydanda məğrur duran vüqarlı bozqurda bax. Polat, Murad, Fəriddir, mübarizdir hər biri, Azərbaycan əskəri. Bu vətənin borcudur, bu yurdun haq savaş davası. Hər addımda sizlədir anaların duası, sənin qismətindədir Xocalının qisası. Gömün xain düşməni torpağa diri-diri, Azərbaycan əskəri. Qoymayın daş üstündə daşını düşmənlərin. Qurutmayın gözündə yaşını düşmənlərin. İlan başı tək əzim başını düşmənlərin. Məzarına çevrilsin gizləndiyi səngəri, Azərbaycan əskəri. Tarixə yazılacaq qəhrəman kimi adın, şəhidlərin qisasın qiyamətə qoymadın, bu sevinci, qüruru analara yaşadın, şad xəbərə susuyub xalqım illərdən bəri, Azərbaycan əskəri. O torpaqda can qoyan şəhidləri yad elə. Şəhidlərin nicaran ruhlarını şad elə, düşmənin tapdağından yurdunu azad elə, qoy yayılsın dünyaya, hey qələbə xəbərin, Azərbaycan əskəri, qələbənlə imzala sülhünü. Barışını, qurtar xain izindən yurdun hər qarışını, bu millətin, bu xalqın uca ilə başını. Qoy adınla bağlansın Qarabağın zəfəri, Azərbaycan əskəri. Təşəkkür edirik. Allah ordumuzu qorusun, Allah əskərlərimizi qorusun. Mən buradan səs rejissorumuz Cavidi də təbrik etmək istəyirəm. Cavid Tariyeli oğlu Akşını da təbrik edirik. O Cəbrayılı da doğulublar və yəni hər kəs bugün bir-birini görəndə təbrik edir, gözyaşlarını saxlaya bilmir. Bu sevinç gözyaşlarıdır və inşallah hələ ardı var. Hər gün bu torpaqlar alınan torpaqların, işğaldan azad olunan torpaqların siyasını yazanda yazırıq ardı var. Və bir zamanlar oradan vətənindən, yurdundan qaçqın köçkün düşmüş həmin o körpələr indi tank üzərində torpaqlarını işğaldan azad edirlər. Allahın bu gündə min şükürlər olsun. Min şükür sənə ilahi. Yəni... Zülm, çox böyük zülm olmuşdu xalqımıza və o zülm bugünə də davam edirdi. Nə qədər də müharibə dayanıb, yoxdur desələr də hər gün şəhidlər verirdik və hər gündə analarımızın gözü yaşı qalırdı. Amma inşallah doğma torpaqlarımızı tezliklə alacaq və bütün şəhidlərimizin ruhu şad olsun. Biz, bəli... Bayaqları kövrəldim, yadımdan çıxdı demədim. Mən bunu bilirsiniz nəyə bənzədirəm, bu vətənimizin qayıtmağını. Yəni biz vətənimizə ana vətən deyirik. Mən təsəvvür edirəm ki, bizim anamız əsirlikdə idi, indi anamızı buraxıblar əsirlikdən. Və bütün millətimiz ana üçün həsrət olduğu üçün belə də sevinirik. Anaya necə sevinərlər? Çox gözəl bənzətmək. Bu da elə sevincdir. Allah hamıya o sevinci qismət eləsin inşallah. İnşallah. Çox sağ olun. Mənim təşəkkür edirik. Və mən bir daha söyləmək istəyirəm. Bugün çox gözəl dəyərli sənətkarlar qonağımızdır. Respublikanın məktar artisti Əli Həsədiyev. Xoş gəldiniz verilişimizi. Birazdan sinirə sözlərinizi də işidəcək. Daha sonra uzun illərdir sintizatorda bərabər mən hər bütün verilişlərimizə Vali Aslanım. Xoş gəldiniz sizdə. Bir də Səxavət müəllimin əmsi oğlu, dayısı oğludur. Qulu Əliyev. Nağarada və Samirə bizim əzimiz, Nanəldə ansamblimizda da iştirak edən kanun ifaçısı Samirə Əliyevə. Biz, hörmət tamaşaçılar, indi qısa fasiləyə bağlanırıq. Qısa fasilədən sonra isə bizim Respublikanın xalq artisti, dəyərli sənətkar, bugün səhnədə gördüyümüz bir çox ifaçıların, sənətçilərin ustadı olan Arif Babayeva aid sujetimiz var. Bilirsiniz ki, Arif müəllimin səhətində nasazlıq var. Arzularımız çoxdur, amma arzularımızın içərisində ən böyük arzumuz da odur ki, doğma Qarabağımızı, Qarabağ şikəstəsini Arif Babayevin səsi ilə, avazı ilə qədəmlərimizi qoyaq.
Doğma Qarabağımıza. Qısa fasilə və qısa fasilədən sonra sujet izləyəcəyik. Təşəkkür edirik Əmir. Çox sağ ol. Və hörmətli tamaşaçılar, növbəti sujetimiz var. Namiq mənaya aiddir. Qubadlıdan bir sujet hazırlamış Qubadlı Niskili ilə bağlı. Müzik
Artıq 30 ilə yaxın bir zamandır ki, hər bir Azərbaycanlı Qarabağ adlı qisas daşıyır ürəyində. İllər keçdikcə ordumuzun gücü, dövlətimizin iqtisadi qüdrəti artdıqca həsrətimizin bitəcəyi gündə yaxınlaşır. Ürəyi vətən eşqi ilə döyünən oğullar hər an irəli atılmağa, cənnət məkanlarımızdan biri olan Qubadlını da geri almağa hazır olduqlarını bütün dünyaya nümayiş etdirirlər. Son günlər ordumuzun qələbəyə doğru addımları hər an torpaqlarımızı öz sahibinə qaytara biləcək gücdə olduğunu göstərdi. Azərbaycan xalqına qaçaq nəbi kimi qəhrəman, Həcər kimi igid qadın, Valeh Bəşadlı kimi general, Əliyar Əliyev kimi milli qəhrəman bəxş edən və bir çox görkəmli ziyalıları ilə məşhur olan bu rayonun əhalisi bu gündə qəhrəmanlıq dolu keçmişinə sığınaraq yaşayır. Hər bir Qubadlı sakini kimi Namiq məna da ata-baba yurdunun düşmən cəngindən xilas olacağı günü gözləyir. Söz ustadının yaradıcılığında yurd həsrətli sətirlər yetərincə yer alıb. Əstiycə küləklər sinə dağlar Qarabağ adlı şeirində o özünün niskilli duyğularını böyük ürək ağrısı ilə qələmə alıb. Bir dəm xəyalından getməyən, tez-tez yuxularında görüşdüyü Həkəri və Bərgüşat çayları, zəngin tarixə malik el obasının füsünkar təbiəti bir an belə gözlərinin önündən çəkilmir. Vəsiyyət edib ata-anası ona dünyadan köçəndə, Qubadlının torpağından bir ovuc məzarımın üstünə səp ki, ruhum rahatlıq tapsın. Deyə oğlunun dilindən söz alıb valideynləri. Söz xiridarı doğma ilinə qayıdacağı günü isə təsəvvüründə belə canlandırır. Torpağıma ayaq qoyan kimi diz çöküb öpüb bağrıma basacağım və bağışlanmağımı diləyəcəm, deyir Namiq məna. Bəli, inşallah aldığımız xəbərlərin içərisində, bəli, hər gün yeni xəbər alırıq vətənimizdə. Mən istədim fikirlərinizi alaq, daha sonra bir xəbərim var, onu çatdırmaq istəyirəm. Mən öncə Nanə xanım sizə təşəkkürümü bildirirəm. Azərbaycan televiziyasının peşəkar komandasına təşəkkürümü bildirirəm ki, belə süjet hazırlamışsınız. Mənə jurnalistiniz sual verəndə ki, o torpaqlar qaydanda Qubadlıya ilk yəni çatanda nəyini yersiniz? Mən dedim ki, torpağımda diz çöküb, torpağımdan öpüb, işğal altında olduğu anlarda məni bağışlamağı arzulayardım. Doğrudan da çox insanların, mən indi gözümün önünə gətirirəm ki, o çaylar, o dağlar, o qayalar, bu saat qopur daşlar düşmənlərin orada başına dəyər ki, tez bizə qovuşsun. Mən bu saat bu gözlərimin önündə bax, o təbiət canlanır ki, o torpaqlar da sevinç hissindədir, bir həyacan hissi içərisindədir ki, tez qovuşsun bizlərə. Çünki mənim körpəliyim, mənim uşaqlığım o Bərküşət sayının, Həkəri sayının qırağında keçirib. Yəni o, yenə deyirəm ki, o əsrarəngiz füsünkar təbiəti. Mən orada səhən gəlimdə gedirdim, bulaqlardan su götürürdüm. Yəni göz yaşı kimi dumduru bulaqlar. İnşallah o torpaqlara qayıdacaq. İnşallah. Fürsətdən yararlanaraq şəhidlərimiz Tanrı dərgahında ən ali məqama yüksəlmişlərdi, ucalmışlardı. Bütün şəhidlərimizin ruhu şad olsun. Onların valideynləri qarşısında, ruhları qarşısında baş əyirəm. Və bizim yaralı hərbiçilərimiz var, onlara Allahdan şəfa dilirəm. Əsgərlərimizə daha da yüksək güc, qüvvət arzulayıram. İnşallah bayaq qeyd elədiyimiz kimi zəfər qələbə yaxındadır. Allah qoysa yaxınlarda biz qələbəni qeyd eləyəcəyik inşallah. Və mən istərdim ki, xüsusi olaraq bir xəbər var, onu diqqətinizə çatdırım, hörmətli tamaşaçılar. Qan vermək məqsədi ilə Silahlı Qüvvələrin Baş Klinik Hospitalına vətəndaşlar tərəfindən xeyli sayda müraciət daxil olur. Bununla əlaqədar Müdafiə Nazirliyindən bildirirlər ki, Azərbaycan ordusuna qan kampaniyaları ehtiyatları ilə bağlı heç bir problem yoxdur. Ordumuzun qan və qan kampaniyalarına olan tələbatı Silahlı Qüvvələrin Baş Klinik Hospitalının Qan Bankı bölməsi tərəfindən tam təmin edilir və hərbi tip müəssisələrində bütün qan qruplarından ehtiyatlar mövcuddur. Odur ki, narahat olmayın, yəni bu xəbəri diqqətinizə çatdırdım və sinifanızı eşidəcək, bəli, canlı, qələbə sevinci ilə bağlı. Gəzir bütün elləri, şöhrətimiz, şanımız,
zirvelere yükselir Azerbaycanımız. Tarih ulu önderin verdi böyük kıymetin, yetişti imdadına dar gününde milletin. O qayğıkeş möteber ziyalı şəxsiyyətin nur aldı zekasından parladı dövranımız. Gezir bütün elleri şöhretimiz, şanımız. Zirvelere yükselir Azerbaycanımız. İktisadi inkişaf düz istiqamətlənir. Elm, mədəniyyət üzrə tərəqqi sürətlənir. Hərbi potensialımız get-gedə qüdrətlənir. İstənilən sahədə var geniş imkanımız. Gəzir bütün elləri şöhrətimiz, şanımız. Zirvələrə yüksəlir Azərbaycanımız. Təməli bu gənc dövlətin qoyulub intizam ilə. Xalqa qayğı göstərir yüksək ehtiram ilə. İrəliləyir ölkəmiz gələcəyə ilham ilə. Onsuz olmasın Allah bir dəqiqə anımız. Gəzir bütün elləri şöhrətimiz, şanımız. Eşq olsun Azərbaycanımıza. Vardı bizim rəşadətli ordumuz, vardı bizim rəşadətli ordumuz. Məndi böyükdür inam əskərlərə, indi böyükdür inam əskərlərə. Mənim sözüm var anam əskərlərə, mənim sözüm var anam əskərlərə. Buradan göndərək salam əskərlərə, buradan göndərək salam əskərlərə. Vardı bizim rəşadətli ordumuz, şir yürəkli cəsarətli rəhli ordumuz. Millət kimi məğruruq hər sınaqda, Ali baş komandanımız qabaqda. Qələbəni qeyd eləyərik Qarabağda. Zəfər çalar dəyanətli ordumuz, zəfər çalar dəyanətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir yürəkli cəsarətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir yürəkli cəsarətli ordumuz. Mayıs Bərxdarov da baxsam bala, Hikmət Mirzəyev ondan qalmaz dala. Alqış göndərək hər iki generala, var olsun bu ləyaqətli ordumuz. Zəfər çalar cəsarətli ordumuz, vardı bizim rəşadətli ordumuz. Şir yürəkli cəsarətli ordumuz, şir yürəkli cəsarətli ordumuz. Qələbə hissi ilə coşur qanımız, vətən sənə qurbandır canımız. Var olsun Ali baş komandanımız, bir də bizim şücayətli ordumuz, bir də bizim şücayətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir yürəkli cəsarətli ordumuz. Qələbə yazar tarixin yaddaşına, zəhər qatar düşmənlərin aşına. Xalq dolanır ordumuzun başına, bir kimidir kəramətli ordumuz, bir kimidir kəramətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir yürəkli cəsarətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir yürəkli cəsarətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir ürəkli cəsarətli ordumuz. Eşq olsun ordumuza. Təşəkkür edirik. Hörmətli tamaşaçılar, biraz öncə söylədiyim kimi Respublikanın xalq artisti, dəyərli sənətkar Arif Babayev haqqında maraqlı bir sujet hazırlamışıq və istərdim ki, həmin sujeti təqdim edək. Bütün dualarımız Arif müəllim sizədir. Təbii ki, doğma Qarabağımıza, əskərlərimizə, ordumuza və sizi inşallah o gözəl gümrah görmək istəyirik və avazınızla Qarabağ şikəstəsini dinləmək istəyirik. Bu, ən böyük arzumuzdur. İzləyirik sujetə.
Sənəddə şahlıq taxtı deyilən bir ünvan da var. Ora ilə ali məqamdır ki, hər kəsin qismətinə yazılmır. Amma səsi, avazı, məharəti, ustadlığı ilə sənətin şahlıq taxtında öz halal yerində qürurla əyləşən bir sənətkarımız da var. Ömrünün ən məhsuldar illərini milli musiqimizin inkişafına, tərəqqisinə, yüksəlişinə, əbədi yaşarlığına həsr edən xalq artisti, şöhrət, şərəf və istiqlal ordenli 82 yaşlı professor Arif Babayev. Qarabağın hər ovuc torpağı bir muğam sədasıdır. Saf havası, əzəmətli qayaları, dərələrdə cəngi kimi əks səda verən şəlalələri, daş altının, qarqarın, tərtərin, külün coşqun suları onun avazında dil açıb danışır. Anadır arzulara, ərzaman Qarabağ, danışandır o dağı tarçaman Qarabağ, Qarabağ can Qarabağ anayır. O, muğamı ifa edəndə sanki keçmişlə bugünün arasında bir körpü salır. Bu, Arif Babayevin səs körpüsüdür. Səsinin varlığında vətən sevgisi, ana məhəbbəti, yurt niskili, torpaq həsrəti yaşayır. Göz açdığı Ağdamın yoxluğu düz 27 ildir onun qəlbinin ağrısına çevrilib. Gözlərim yoluna həsrətlə baxar, həsrətim qəlbimi yandırıb yaxar. Son günlər böyük sənətkarın səhhətində problem yaşaması bütün sənətsevərləri məyus etdi. Əzim müəllimim, o gün olsun yığasan tələbələrini başına, Ağdamda gedək, sizin həyətinizdə oturaq. Arif müəllim, Allah sizə can sağlığı versin dünya durduqca. Elimizin, obamızın, vətənimizin dəyərli sənətkarı, mənim dəyərli müəllimim, Arif müəllim. Sizə şəfa arzulayıram, sizə yatmaq yaraşmır. Siz Qarabağa gedəcəksiniz, siz qalmalısınız, biz sizinlə birlikdə Qarabağda konsert verməliyik. Sizin həyətinizdə, o gözəl Qarabağımızın gözəl fikri, dilbər köşələrində gözəl tədbirlər keçirməliyik. Aqsaqqalımız olan Hacı Arif Babayev, mən Allah Taaladan sizə can sağlığı, inşallah ki, hər namazda doyulayıram. Tez inşallah sağalasınız. İstəyimiz, diləyimiz budur ki, işğal olunmuş torpaqlarımız tezliklə azad olsun. Arif müəllimi də götürüb inşallah gedərik orada. Özüm üçün bizim zim eləyərik, xalqımıza bir konsert verərik inşallah. Sizə Allahdan şəfa diləyirəm. Sizi çox istəyirik. İnşallah tezliklə, başçılığınızla o işğaldan azad olmuş torpaqlarımıza gedəcəyik və orada bərabər Qarabağ şikəstəsi ifa edəcəyik inşallah Arif müəllim. Allah sizi var eləsin. Sizi kimi sənətdə olan, sizi kimi sözün deyən, sizi kimi qövrü eləyən tək düş olar. O da ən büyüm sizsizdir. Belə Allah sizə dəyməsin, Allah can sağlığı deyilsin. Bu insandan yox deyil, nə deyirəm az, dahi insanın sənətindən danışmağa bizə düşməzlər, mənə düşməz. Amma insan kimi mən bir ömür istəyərəm ki, belə Arif müəllim kimi insan olun. Mən Arif müəllimə can sağlığı arzulayıram. Ustadımdır o öz yerində, amma biz Ağdamda, Qarabağda biz yaxın qonşu olmuşuq, biz ailələrimiz bir-biri ilə şəfər qonşusu olmuşuq. Onun bu yaşında da o ifası həqiqətən də o hər sənətkara qismət olan bir şey deyil. Mən ona Ağdamlı günlər, Qarabağlı günlər arz edirəm ki, yenə də Qarabağa gedək. Başımızın tacı, muğamımızın sütunu Arif müəllim. Allah sizi qorusun. İnşallah ki, bax, biz sizin rəhbərliyinizlə gələcəyik Ağdama, hansı ki mən bugün belə Ağdamdayam. Siz həmişə kimi bizim yanımızda olun, həmişə səhnəmizdə olun, həmişə səsiniz yerində olsun, canınız sağlam olsun. Çünki siz bizə, xalqımıza, hamımıza lazımsınız, canımız ciyərimizdir, xalqımızın sevimlisidir. Allah onu qorusun. Mədəniyyətimizdə bir sütun olaraq Arif müəllimi, bir çinar ağacı var. Arif müəllimi mən ona bənzədirəm. Heç vaxt əzəmətini itirməyən bir insan kimi. Biz sizi sevirik tələbələriniz olaraq. Nəinki biz, bütün Azərbaycan sizi sevir. Hamının dilindən bir dua pərvazlandı. Ustadın Ağdam həsrətinə son qoyulsun. O nigaran gözləri nəhayət sevinç hissi ilə dolsun. Allah Taaladan sizə
sizə yalnız və yalnız can sağlığı diləyirik. Burada təbii ki, bugünkü sujetimizdə öz xeyir dualarını söyləyən bütün sənətkarlarımıza təşəkkür edirik. Çox sağ olun. Çünki neçə gündür bu xəbəri eşidəndən düşündüm ki, necə etmək olar ki, məsələn, o xəstə yatağında, o palatada bizi izlədiyinizdə, əgər izləyirsinizsə, nə xoş bizim halımıza. Tələbələrinizin ürəyindən keçən o ürək sözləri sizə bir az da ruh versin, bir az da güc versin. Tezliklə o xəstə yatağından qalxasınız. Sizi dünyalar qədər çox sevirik. Allah sizi qorusun. Çünki son günlər yaşadığımız sevinç o qədər böyükdür ki, və Nanəlidə sizinlə bərabər hazırladığımız sonuncu verilişdə demək olar ki, mən bu qədər zəng, telefon zəngi bizə gəlməmişdi. Yalnız və yalnız xalqın nigarançılığı sizdən idi. Çünki siz orada hər oxuduğunuzda Doğma Qarabağımızı xatırlayıb kövrəldiniz və bu xalqda çox böyük narahatçılıq yaratdı ki, Arif müəllim niyə belədir, niyə bu qədər kövrəkdir? Təbii ki, yalnız və yalnız Arif Babayevin bir dərdi var, Qarabağ dərdi var. İnşallah o xəbəri alasız, Qarabağımız azad olma xəbərini alasınız və torpaqlarımız yavaş-yavaş alınır. Çox təəssüf edirəm ki, oğlu ilə müsahibə edəndə söylədi ki, hələ ki, söyləyə bilmirlər, həyəcanlanmasın deyə bu xəbərləri. Amma bizim də ən böyük arzumuz sizinlə bərabər Qarabağa getməkdir, inşallah. Və məsələ 98-ci ildən etibarən prezident təqaüdçüsü olaraq Ulu Öndər Heydər Əliyevin İstedadlılar Gənclərin Qızıl Kitabına adını daxil etdiyi Amir Həsənoğlu ifasında nə eşidə bilərik? Azərbaycan. Buyur Amir, canlı olaraq. Ey əziz anam, Azərbaycan. Sənə bağlayan Güneşli al seheri Güzellikler meskenim Azerbaycan Sensen ömrüm seferi Güneşli al seheri Güzellikler meskenim Azərbaycan Ey əziz anam Azərbaycan Sənə bağlayam Azərbaycan Sənsən ömrüm zəfəri Güneşi al səhəri Güzellikler meskenim Azerbaycan Sensen ömrüm seferi Güneşli al seheri Güzellikler meskenim Azerbaycan Çinar duyurdum Azerbaycan Sen ömrüm seferim Azerbaycan Sensen ömrüm seferim Güneşli al seherim Güzellikler meskenim Azerbaycan Ey eziz anam Azərbaycanın üç rəngli bayrağı
doğma Qarabağımızda bütün işğal altında olan torpaqlarımız azad olmalıdır. Bax, oradan sancılacaqdır. Və necə də Cəbrayılda sancıldı ötən gün. Qısa fasilədən sonra davam edəcək. Hatəmi dövrə yandı.
vətən oğlu bu dünyada məğrur yaşar. Hünər göstər, qeyrətlə vur ömrü başa. Vətən oğlu bu dünyada məğrur yaşar. Hünər göstər, qeyrətlə vur ömrü başa. Harda yolsa ya, çətin yol seç, mərdlik arar. Əməlinlə gəl, sevinç paylan insanlara. Yaxşı öyrən, yaxşı tanı. Sevəlini, sevməfəni, sev cahanı. İnsanlar yaxşı öyrən, yaxşı tanı. Bircə dəfə bəxş olunur ömür bizə. O yigidli bəzək olsun ömrümüzə. Toralı tək aman verir bana, mən də Təşəkkür edirik, çox sağ olun. Təbii ki, ifanızda bambaşqa əhval-ruhiyyə hiss olunur. İlk dəfə də hiss edirəm bu əhval-ruhiyyəni və bunu yəqin ki, özünüz də hiss edirsiniz. Tamam, bambaşqadır. İnşallah, Doğma Qarabağımız əsr olunan bütün nəğmələr, yəni demək olar ki, bir neçə gün ərzində biz ümumiyyətlə bütün verilişlərimizi Qarabağa aid nəğmələr ifa eləmişik. İstər Nanəlidə, istər Şoatıvədə, fərq etməz. Və bugün verilişimizə də bilirsiniz de verişimizin yeni adını, Qarabağ sədası. İnşallah. Bütün Qarabağdan gələn gözəl xəbərləri buradan çatdıraq. Və sizin ifanızı eşidəcək. Amma istərdim ki, elan edəsiniz nəyə aiddir? Mənim bu ifam, deməli, Nanə xanım. Xüsusi olaraq istəyirəm, vurğulayaq bu məqamı. Çünki ötən gün... Bildiyimiz kimi, bəli. Biz Cəbrayılı işğaldan azad etdik. Və eyni zamanda bildiyiniz kimi gənc yaşı ilə böyük şücaət göstərərək, böyük cəsarət göstərərək bizim milli qəhrəmanımız Mübariz İbrahimov bu mənfi düşmənləri yerinə yeksən elədiyi posta şəhidlik zirvəsində ucalmışdı. Və o posta hazırda bizdədir, alınır. Mən bu ifamı Mübariz İbrahimova həsr eləmişəm. Onun o gənc yaşında göstərdiyi böyük şücaət. Və buradan fürsətdən yararlanaraq valideynlərini də salamlayıram. Salamlayırıq biz də, bəli. Onların evlərində də olmuşam. Mən də nanəli bir iş hazırladıq biz və ötən gün mən atasının dediyi sözlər hər birimizi kövrətdi ki, mübarizin qısası alındı. Var olsun ordumuz. Bizim hələ mübarizlərimiz, bizim polatlarımız, bizim cəbrayıllarımız, bizim fəridlərimiz çoxdur. Allah var eləsin
milli ordumuzu Allah korusun. Ve mübarizin şehit olduğu posta indi hal-hazırda Azerbaycan bayrağı dalgalanır. Buyurun. Yazdırdı adın tarihe qeyrətlə mübariz, düşmənləri məhv etdi şücayətlə mübariz. Yazdırdı adın tarihe qeyrətlə mübariz, düşmənləri məhv etdi şücayətlə mübariz. Sahəni keçdim, azğın yağı düşmənlərinin qanını içdim. Əhzən sənə türk oğlu vətən qəlbinə köçdün. Mərdliklə, igidliklə, ləyaqətlə mübariz. Əhzən sənə türk oğlu vətən qəlbinə köçdün. Mərdliklə, igidliklə, ləyaqətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz. Düşmənləri məhv etdi şücayətlə mübariz. Bir bəndə olarmı bu qədər ali və yüksək? Zalimlara zalim idi, acizlərə kövrək. Bu hər kəsə olmur nəsib öz ömrünü sən tək. Sürsün saf ürəklə səmimiyyətlə mübariz. Bu hər kəsə olur nəsib öz ömrünü sən tək. Sürsün saf ürəklə səmimiyyətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz. Düşmənləri məhv etdi şücayətlə mübariz. Qurtuldu bu zalım həyatın hər acısından. Məğrurcasına keçdi şəhidinin qapısından. Öz ismini doğrultdu qətiyyətlə mübariz. Məğrurcasına keçdi şəhidinin qapısından. Öz ismini doğrultdu qətiyyətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz. Düşmənləri məhv etdi şücayətlə mübariz. Yazdı anaya məktub ürək fərmanı ilə. Son dəfə vidalaşdı əziz insanı ilə. Bir məktubu da torpağa yazdı qanı ilə. Qeyd etdi öz imzasını hörmətlə mübariz. Bir məktubu da torpağa yazdı qanı ilə. Qeyd etdi öz imzasını hörmətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz. Düşmənləri məhv etdi şücayətlə mübariz. Göstərdiyi mərdlik və fədakarlığa uyğun. Rəhbərliyimiz ehtiram hissi ilə və dolğun. Təltif elədi milli igid qəhrəman oğlum. Təx qurdu ürəklərdə məhəbbətlə mübariz. Təltif elədi milli igid qəhrəman oğlum. Təx qurdu ürəklərdə məhəbbətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz. Düşmənləri məhv etdi şücayətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz. Düşmənləri məhv etdi şücayətlə mübariz. Yazdırdı adın tarixə qeyrətlə mübariz.
Teşekkür ederim. Şehitlerin ruhu karşısında baş eğirəm, ehtiramımı bildirirəm. Sosyal şəbəkədən biz izləmişik, bizim generalımız Mais Bərxudarovun orada bir çıxışı var. Deyir ki, əslən Qubadlıdan olan bizim milli qəhrəmanımız Əliyar ki, hansı yerdə ki şəhid olub, o vaxtdan bayrağın üstündə bir qələbə sözü yazıb və arzu edib ki, həmin yerdə o bayrağı sansın. Mən sözümü nəyə gətirirəm? Bayaq biz fasiliyə çıxanda Mais qardaşımızın, Mais müəllimin, generalımızın atası zəng elədi. Hazır şükür kişi söz salamlarını çatdırır. Salamlayırıq burada. Mən alqışlayıram ağsaqqalımızı ki, cəmiyyətə yararlı övlad yetirmək. Elə valideynlərin əllərindən ötürük biz. Çox Allah sizi qorusun, Allah can sağlığı versin. Bütün ordumuzda hal-hazırda olan bütün əskərlərin, bütün qəhrəmanlar, milli qəhrəmanlarımızın, bütün şəhid olan valideynlərin qarşısında baş əyirik biz. Yəni çox təşəkkür edirik diqqətinizə görə. Bəli, mən fürsətdən yararlanaraq bizim milli qəhrəmanımız hal-hazırda o da Allahın nəzəri üzərində olsun. Şükür Həmidov da salamlayıram. Onun atası Nərman müəllimi də salamlayıram. Can sağlığı, uzun ömür arzularım inşallah. Qələbə zəfər sorağı ilə Qubadlıda görüşəcəyik. İnşallah, inşallah. Təşəkkür edirik, İnan Bəyəm. Çox sağ olun. Təbii ki, bütün dünyada yaşayan azərbaycanlıların sevincinin həddi hüdudu yoxdur. Ötən gün elə Cəbrayıl xəbərini işğaldan azad olduğunu Ali Baş Komandan İlham Əliyev öz Twitter səhifəsində qeyd etdikdən sonra nəinki Bakıda, eləcə də İstanbulda, Türkiyədə və Türkiyənin bir çox şəhərlərində o izdiham müşahidə, müşahidə etdik. Yəni, sevincimizin həddi hüdudu yoxdur. Yəni, və elə bir sevincdir ki, insan inana bilmir. Yəni, yenə deyəcəm, bizə elə bir bu zaman lazımdır bütün bunları anlamaq üçün bu həqiqəti. Mən istəyərdim ki, mən bayaq söz vermək istəyirdim sizdən aşağısız, dəyərli sənətkar. Geç-geç verişlərimizə gəlirsiniz, amma sizin ürək sözlərinizi mütləq belə bir gündə işitmək istəyərik. Çox sağ olun, Nalə xanım. Mən də bütün xalqımızı təbrik edirəm doğrudan da bu qələbələr münasibətilə və təbii ki, ardı var. Bəli. Və çox yaxınlarda bu tam qələbə çalacaq inşallah. İnşallah. Ordumuzun və dövlət başçımızın bütün bu qüdrətli şücayəti nəticəsində. Və mən qeyd edeyim ki, mən özüm də Qərbi Azərbaycan torpağındanam. O Zəngəzur mahalında inşallah inşallah qismət olsun biz o torpaqları görək və qismətim belə olub ki, mənim işlədiyim sənət dostlarım, xanəndələr belə deyək ki, bu sənətimdə Qarabağlılar daha çox xoq olubdu və hər zaman da mən onların söhbətlərində elə biləm ki, eyni hissi yaşamışam. Fərq yoxdur. Mən o eyni doğrudan da, yəni bu hamımız üçün eyni hissdir və təbii ki, bizim sənətimizin ustadı Arif müəllim başda olmaqla İnşallah bu torpaqları biz görəcəyik və dünənlə Feruz qardaşımla biz bir yerdə dünən Arif müəllimin oğlu Yaşara zəng elədim. Bəli. Yəni elə Yaşarla hal xoş elədik. İnşallah bugün Arif müəllim evə çıxır. İnşallah. İnşallah. Nə gözəl. Və hər gün elə demək olar ki, biz əlaqə saxlayırdıq, amma dünən mən Yaşara belə bir söz dedim ki, Yaşar, deyirəm ki, elə zəng eləyənin kimi dedim ki, bəs Yaşar, Arif müəllim görəsən bu qələbə xəbərlərini eşitsən necə olardı? Aha. O saat qayıtdı ki, bəs Əli narahat olma, bəs demiş ki, o saat gözləri doldu Arif müəllimin. Hə. İnşallah yəni bu gün də evinə dönür və bu da doğrudan da bizim üçün elə çox bəli sevindirici xəbərdir. İnanıram ki, bu şad xəbərlər onun səhhətinə də böyük kömək olacaq inşallah. Və təbii ki, xalqımıza mən ancaq səbr arzulayıram ki, inşallah səbirli olsunlar, düşməsinlər, necə deyim ki, hansısa bir eşidirik düşmənin də, məsələn, müəyyən belə bəzi bizim şəhərlərə istəyirlər belə atəş edirlər, amma ki, səbirli olsunlar. Bunlar hamısı bizim qələbəmiz çox yaxındadır. Bəli. İnşallah tez bir zamanda bütün biz torpaqlarımız bütöv biz qələbə bayramını qeyd eləyəcəyik. İnşallah. Sağ çox sağ olun, təşəkkür edirik. Ey vətən, Amin Həsən oğlunun ifasında ey vətən nəğməsini eşidək. Bəli. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm, ey vətən.
meşelerim çetirlidir, gül çiçeği netlidir ey vatan, ey vatan. Dağlarına düşen şeyden, çöllerine sevmekten doyabilmirem, doyabilmirem ey vatan. Bir anamdan bir de senden, bu dünyada, bu dünyada doyabilmirem, doyabilmirem ey vatan. Tarihlerde adım ulu, ah günlerin nezme dolu ey vatan. Senin güneş mehabbetin tükenmezdir, sedaketin ey vatan. Artıq verilişimiz və tamaşaçılar yekunlaşır. Sonda ürək sözlərinizi eşitmək istəyərdik. Zakir müəllim, buyurun. Mən inşallah bütün xalqımıza, millətimizə, Ali Baş Komandamız başda olmaqla, bütün əskərlərimizə, zabitlərimizə, hər mükəsə uğur arzu edirəm xalqımıza və o qələbə sevincini hamımız bərabər inşallah o sevincli günü qeyd eləyək. Bəli, inşallah. Allahın köməyidir. Və hörmətli tamaşaçılar, bizim bir sujetimiz var. Qarabağ Azərbaycandır. Paytaxt sakinlərinin bu hissəliyi ilə hazırladığımız bir maraqlı sujetini izləyək. Son günler
cəbhə bölgəsindən gələn qələbə xəbərlərinin sorağı kiçikdən böyüyə hər kəsin ürəyində bir ümid ocağı qaladı. Bu ocaqdan yayılan qığılcımlar doğma Qarabağımız uğrunda vuruşan əskərlərimizi daha inamla döyüşməyə ruhlandırır. Vətən sevgisini, yurd məhəbbətini hərə bir cür ifadə edir. Üç rəngli bayrağımızı öz ocaqlarından dalğalandıran hər bir vətəndaş ordumuza böyük dəstəyini nümayiş edir. Ali Baş Komandanın ətrafında yumruq tək birləşən xalqımız bu tarixi günlərdə olduqca nikbin və əzimlidir. Bugün hər birimiz, Cavid, 7-dən 70-ə qədər, hətta 100-ə qədər bütün Azərbaycan xalqı ayaq üstədir. 30 il biz sülh istədik, biz işğalçı deyilik, biz istəyirik ki, torpaqlarımızda o balaca fidan balalar azad yaşasın. Biz tolerant ölkəyik, hər millətə qucaq açırıq, heç vaxtı heç bir milləti ayırt etməmiş bir-birinə, hətta özümüzdən. Azərbaycanım mənim ürəyimdir, canımdır, Azərbaycanım mənim damarımda axan al qırmızı, qanımdır. Qurban olum Azərbaycanımın. Sizə qurban olum, gənclərə söykənir. Azərbaycan, Azərbaycan. Mən Azərbaycan sevirəm. Azərbaycan bizimdir. Qarabağ bizimdir. Varlığı san canımın, al rəngi sən qanımın. Anası san anamın, mənim Azərbaycanım. Azadlığa yol çəkən, düşmənin bağrını sökən, dostluğa bina tikən, mənim Azərbaycanım. İnşallah bizim bayrağımız Şuşada, Qarabağda dalğalansın. Allah bizim əskərlərimizi qorusun. Vətənin uğrunda nə edəsən hazırım. Çünki bizim torpaqlarımız, həqiqətən o torpaqlar üçün Azərbaycanın körpəsindən tutmuş bu, lap 90 yaşında olan insanları da nə edəsən hazırım. İnşallah Qarabağımızı alacaq. Qarabağ Azərbaycandır, Nida. Mən özüm də könüllülər sırasındayım, hal-hazırda. Növbəmi gözləyirəm, vətən uğrunda döyüşə hər an hazıram. Cənab Ali Baş Komandan, mən ön cəbhəyə getməyə hazıram. Elə millətik ki, yəni bayraq uğrunda canımızı verərik. Yəni bu, hər bir Azərbaycan vətəndaşının borcudur məncə. Çağırış gəlsə, yəni hər zaman hazırıq. Lazım olsa mən də gedəcək. Getməliyik, bu iş bizimdir. Bizim evimizi zəbd edirlər, bizim torpağımızı zəbd edirlər. Elə ordumuz da var, oğlanlarımız da var, qiriyyətdir. Necə lazımdır, harayca nə lazımdır, prezident haradırsa orada gelecek. Mən şəxsən aprel döyüşlərində iştirak eləmişəm. İnşallah hal-hazırda da döyüşdə iştirak eləmək istəyirəm. İnşallah o dəvətli şad xəbəri gözləyirik. Haçan gəlsə canla, başla bir daha yox, dəfələrlə, haçan lazım olsa qulluq eləməyə, vətənimizin dayağında dayanmağa hazırıq. Özüm mən pozisiyada xidmət eləmişəm, özüm manqa komandiri olmuşam. İnşallah, yəni səfərbərliklə inşallah bizi çağırsalar, biz də yəni vətənin bəli, əlbəttə ki, hazır. Rədd olsun ermənilər bizim torpağımızdan. Yaşasın Azərbaycan, var olsun Azərbaycan. Qarabağ Azərbaycanındır. Qarabağ Azərbaycan. Qarabağ bizimdir, Qarabağ Azərbaycanındır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Azərbaycandır. Nida. Nida. Qarabağ Azərbaycandır. Addım irəli, min addıma yol açır. İgid əskər vətən üçün yaşayır.